Salam əleykum. Buradan qardaşlar sevir bizə. Çox sağ ol deyirəm. Var olsa, əlin qolun var olsun. Maşında problemlər var idi. Rulover rekası yığılmışdı bir müddət bundan qabaq. Sonra maşından başladı altından səslər gəlməyə, sonra rulun özündən başladı səslər gəlməyə. Da perodokda hər şeyi yığdırmışdım. Səs tapılmırdı, nə yerinə deyildi. Rulova yığıntısı da deyirdi ki, kolonkadır, şturvaldır. Yəni hər şey günahlandırırdı da, bir dənə o reykadan başqa. Qardaşlar servisə getdim, məlum oldu ki, problem elə o reykadaymış. O ustanın yığdığı reykadaymış. Sökdü, düzəltdi, sağ olsun. Yəni çox ucuz qiymətə və keyfiyyətli iş gördü. Yəni tam razıyam. Beyaqdandan Qruntavoy yolu 3 kilometrlik Qruntavoy yolu 60-80 sıxıb gəlmişəm. Yəni bir dənə çıqqıltı belə səs yoxdur. Yəni qardaşlar servisə təşəkkür edirəm. Var olun, çox sağ olun. Sizdən razıyam. Aldığınız pul da halalınız olsun.